Azərbaycanlı müğənidən evlənmək təklifi alan Renka başna oynacaram. Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Müğənnid Rəvan Qarayev efirdə Renka ilə qapı ilə show biznesdə məşhurluşan Ərəb rəqslərinin mahir ifaçısı Rəna Ağamradova-ya evlilik təklifi edib. Millaz bizim media istinadən xəbər verir ki, həmin anlar isə Rəvan ilə Renkanın qonaq olduğu həyat tərzi verilişində olub. Artıq 6 ildir ki, ikinci həyat yoldaşından boşandığını açıqlayan sənətçi bildirib ki, Renka ilə ailə qurmağa hazırdır. Renka mənim neçə illik dostumdur. Onunla zarafatımız var. Sadəcə zarafatla bu təklif etdim. Nə Renka ələ keçsin, nə də ki mən evlənim. Hazırda subayam. 6 il əvvəl boşanmışam. 3 dəfə yox, 2 dəfə ailəli olmuşam. Atamın bir dostu var, deyir ki, üzr istəyirəm, oğluğunuz Rəvanın toyuna gələ bilmədim. Atam isə cavab olaraq söylədi ki, düzəltmisən Heçmən də getmək istəmirdim. 3-cü dəfə evlənəsəm toyuma heç kim gəlməyəcək, amma növbəti dəfə evlənmək fikrim yoxdur. Rəvanın bu sözlərinə Renka: "Sən mənimlə evlənəsən, başını oynaçaram. Əgər subaysansansa və mənə evlilik təklifi etmisənsə, mən razıyam. Evlənsek bizim toyumuza bütün show biznes gələcək." deyə cavab verib. Proqramın aparıcısı Lamiya Ələkbərovanın Rəvan Qarayeva ünvanlandığı "Nə xanımlarla yola getmirsən sualına" müğənnisi Həminlə yola gedirəm. Mənimlə yola getmirlər. Talə də cavabını verib. Qeyd edək ki, Rəvan Qaraəvənin ilk evlilikdən 15 yaşında ayna adlı qızı var. Eyni zamanda müğənninin Günel Rəhimova adlı xanımla ikinci evliliyi 5 il çəkib və bu nikahdan onların 10 yaşlıq Halida adlı qız övladları var.